Alimlər tibbi praktikada ilk dəfə olaraq donor ürəyinin bir hissəsini yeni doğulmuş uşağa implantasiya ediblər. Unikal əməliyyatın məqsədi körpənin ürəyinə onunla birlikdə böyüyəcək aorta və ağciyər qapaqlarının quraşdırılması olub. Bunun üçün cərrahlar ürəyin bütün hissəsini deyil, yalnız bir hissəsini köçürüblər. Donor isə çox ağır beyinzədəsi ilə doğulan başqa bir körpə idi. Həkimlər əməliyyatdan sonra ürəyin fəaliyyəti bərpa olan uşağı 1 il nəzarətdə saxlayıb və bu barədə ictimaiyyətə xəbər verməyib. Sonda eksperimental əməliyyatı uğurlu hesab ediblər. Bu uşaqda qismən ürək transplantasiyası 1 yaşında yaxşı nəticə ilə böyüyən ürək qapağı implantını təmin edib. Ürəyin qismən transplantasiyası yenidən doğulmuş ürək qapağı disfunksiyası ilə müalicəni yaxşılaşdıra bilib. Bu heyrətamiz tibbi nailiyyət ürək çatışmazlığı və anadan gəlmə ürək qüsurları olan uşaqların müalicəsində yeni perspektivlər açır.